Rəqabə bin Məsqalənin yanında həva əhlindən söz açıldı. Bu zaman o belə dedi: Rafizilər iftiranı hüccət ediblər. Yəni, Rafizlərin dəlilləri ancaq iftiradır. Onlar bir dəlil qoyarlar, güya sənin qarşısına bir dəlil qoyarlar, amma dedikləri ancaq iftiradır. Onu özlərinə hüccət ediblər. Murciyanın dini, hökümdarların dini nədirsə odur. Zeydiyyə gəldikdə isə, mən onların görüşünün bir qadın tərəfindən ortaya atıldığını düşünürəm. Mü'təziləyə gəldikdə isə, vallahi mən nə zaman geri dönəcəyimə ümid edərək işə çıxsam, geri döndükdə onlar da mütləq görüşlərindən dönmüşdülər. Yəni, səhər bir görüşdə olur Mü'təzilə, axşam başqa bir görüşə dönür. Yəni, bugün də gördüyümüz, özlərini əhl-i sünnətə nisbət edən kəslərdə gördüyümüz həmin hal. Allah Əzə və Cəllənin şəriətindən danışarlar, Allah Əzə və Cəllənin dinindən danışarlar. Bunun İslamda hökmü budur, falan şey küfürdür, falan şey falandır deyərlər. Dəlil soruşduqda, dəlil əvəzi sənin qarşısına nə qoyarlar? Əgər sən belə eləyirsənsə, onda bu belədir. Əgər sən gedirsənsə, bu belədir. Əgər sən gəlirsənsə, bu belədir. Sənin getməyin o mənaya gəlir. Sənin danışmağın bu mənaya gəlir. Sənin belə etməyin ona razı olmağın mənasına gəlir. Sən buna səbəb olursansa, deməli buna razısan. Belə, yəni nə məntiqdən, nə də dəlildən nəsibi olmayan şeylərlə, hüccətlərlə sənin qarşına gələrlər.